Dünya Azərbaycanlılarının Həmrəylik günü ərəfəsində az təminatlı ailələr sevindiriliblər. Yeni ilin gəlişi münasibəti ilə il ərzində görülən və görüləcək işlərdən söz açılıb, nəzər salınıb. Kəlbəcərlilər ümidlidir və əmindirlər ki, yeni il işğalın aradan qaldırılması doğma torpaqlarına köçmək baxımından düşərli olacaq. Ölkə rəhbərinin bu məqsədə çatmaq üçün göstərdiyi qətiyyət, Azərbaycan əsgərinin nümayiş etdirdiyi sücayət bu günün uzaqda olmadığını deməyə əsas verir. İlin yekunlarını müzakirə edən Kəlbəcər ictimaiyyəti, məcburi köçkünlərin sosial rifahının möhkəmləndirilməsi, mənzil məişət şəraitinin yaxşılaşdırılması baxımından yadda qalan bir il olduğuna diqqət çəkib. Ölkənin müxtəlif bölgələrində yaşayan kəlbəcərlilərin dövlət qayğısı ilə əhatə edildiyi, bunun nəticəsi kimi təhsil, səhiyyə, infrastruktur layihələrinin icrası kimi sahələrdə uğurlar əldə edilib. Qarşıdan gələn illə də əldə edilən nailiyyətlərin möhkəmləndirilməsi istiqamətində işlərin qurulacağına diqqət çəkilib. Göygöl ictimaiyyəti də Ulu Öndər Heydər Əliyevin banisi olduğu həmrəyliyin dünya Azərbaycanlıları üçün bir çağırış olduğuna əmindir. Birlik, ölkə reallıqlarının beynəlxalq miqyasda tanıdılması, təşkilatlanma, Azərbaycanın təbliği bu həmrəyliyin əsasında duran vəzifələrdir. Ötən bir ilə nəzər yetirən natiqlər Göygöl rayonu üçün 2016-cı ilin uğurlu olduğuna əmindir. Rayonda təhsil, səhiyyə və mədəniyyət ocaqları inşa olunub, yeni istehsal və emal müəssisələri yaradılıb. Samuğun təhsil işçiləri də Əlamətdar Bayramlar ərəfəsində bir araya gəlib. Çıxışlarda rayonda məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi və nailiyyətlərin artdığına diqqət çəkilib. Tədbirdə müəllimlərin diaqnostik qiymətləndirilməsi zamanı ən yüksək nəticə göstərənlər və tədris ilə ərzində yüksək nailiyyət qazanan məktəblər və şagirdlər kubok, fəxri fərman və xatirə hədiyyələri ilə mükafatlandırılıb. Samux rayon icra hakimiyyəti tərəfindən isə şəhid ailələri, Qarabağ müharibəsi əlilləri, az təminatlı və imtiyazlı ailələr bayram sovqatı ilə sevindirilib. Rayonda yaşayan 3000-dən çox əlil dövlətin qayğısı ilə əhatə olunub. Qarabağ müharibəsi əlilləri üçün 2 yaşayış binası və 20-dən çox fərdi yaşayış evi inşa edilib. Gələn il daha 11 fərdi yaşayış evinin tikintisi planlaşdırılır. Fərid Mehdizadə, Elnur Vahidoğlu, Natiq Hüseyin, Gəncə, Göygöl, Samux.